ən çox rastlaşdığımız problemlər yuxarı və aşağı ətraf travmaları ola bilər, döş qəfəsinin, qarın boşluğu travmaları və son zamanlarda kəllə beyin silkələnməsi dediyimiz concussion o kimi travmalarda üstünlüyü təşkil edir. Ən çox rast gələnlərdən dediyim kimi yuxarı və aşağı ətrafın, yəni ətraflarımızın travmalarıdır ki, bu zaman əzilmələrdən, sadə olaraq əzilmələrdən tutmuş, sınıqlara, ciddi qanaxmalara qədər gətirib çıxarda bilən ciddi travmalar ola bilər və eyni zamanda daha ciddi travmalar olan döş qəfəsi və qarın boşluğu travmaları da olur və onurğa üstünün travmaları da olur ki, hansı ki avtonaqliyyat hadisəsinin kinetikasından asılı olaraq dəyişir və bu kinetikanı da biz bildiyimiz zaman hansı tip yardımın göstərilməsinə daha prioritet təşkil etdiyini əvvəzdən müəyyənləşdiririk və ona uyğun olaraq xəstə müayinə olunur və ilk yardım göstərilir. Xəstələr çox vaxt xəsarət almadıqlarını düşünərək, ciddi bir travmanın olmadığını düşünərək həkimə müraciətdən çəkinirlər. Lakin bu baş verməsin deyən siz hər hansı bir yol nəqliyyat hadisəsi zamanı həkimə müraciət eləməyiniz mütləqdir ki, bu kimi arzu olunmaz hallar baş verməsin. Əgər sizin hər hansı bir şikayətiniz olmasa belə, siz özünüzü yaxşı hiss eləsəz belə həkimə göstərilməyiniz xüsusən kəllə beyin travmaları üçün önəmlidir və bu əsas hissəni təşkil edir ki, yəni bizim üçün narahatçılıq yarada biləcək ciddi problemlər biridir. Birinci növbədə əlbəttə ki, təcili yardıma və 102-yə fövqəladə hallara xəbər vermək lazımdır. Digər bir önəmli vacib məqam isə bir qurban artıq var, ikinci qurban bizə lazımdır. Yəni, sizin özünüzü ora atıb, hər hansı bir təhlükəyə qarşılaşıb və sonradan sizin də zərər çəkməyiniz bizim üçün istənilən bir şey deyil. O zaman ilk növbədə əmin olmalısınız ki, sizin üçün hər hansı bir təhlükə yoxdur. Bundan sonra isə siz xəsarət anına yaxınlaşıb, sadəcə onu tanıyırsınızsa, deyilə tanımırsınızsa, müraciət edərək onun vəziyyətini soruşa bilərsiniz və onun artıq sizə verdiyi məlumat sizin üçün bir çox informasiyanı göstərəcək. Məsəl üçün, bir insan ölürəm desə belə, bu insanın huşunun yerində olduğunu, tənəffüsünün yerində olduğunu və hər hazırda ürəyinin işlədiyini göstərir. Bu sizin üçün kəskin, o qədər də ciddi bir şey deyil. Əgər xəstənin huşu özündədirsə və ciddi travması yoxdursa, siz xəstəni əlbəttə ki, tərpətməkdən və onu hərəkət etdirməkdən qaçınmalısınız. Sadəcə olaraq gözlə, hadisə yerini araşdıraraq, hansı travmaların baş verdiyinə, hansı hissələrin olduğunu şübhələnə bilərsiniz. Xəstənin əgər huşunun olmadığını və nəfəs almadığını görürsünüzsə, bu zaman artıq siz xəstəyə mümkün qədər tez ürəyin qapalı masajını etməlisiniz ki, həkimə qədər ixtisaslı yardım göstərməz ki, həkim gələndə vaxtı çatıb xəstə həmin vaxtı həkimi gözləyə bilsin. O vaxtı uda biləsiniz.